Hazırda Ermənistan sakinlərinin Azərbaycan ərazisini tərk etməsi onların könüllü və fərdi qərarıdır. Bunu Azərbaycan Respublikası Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov BBC News Hour proqramına müsahibəsində deyib. Bunun məcburi yer dəyişmək ilə heç bir əlaqəsi yoxdur. Onların həqiqətən seçimi var. Xüsusilə vurgulamaq lazımdır ki, biz onları çox millətli Azərbaycanın tərkibində qalmağa və bir hissəsi olmağa çağırdıq. Baxın, Azərbaycan hakimiyyəti son bir neçə gündə nə edir? Hər cür humanitar yardım, zəruri mallar, dərmanlar çatdırır. Yağın söndürən maşınlar göndərir. Biz artıq gecə-gündüz elektrik təchizatı qurmuşuq. Əmirbayev bildirib. Qeyd edib ki, Azərbaycanı tərk edən ermənilər geri qayıda biləcəklər.